Gürcistan'da qara çöp nə mahal döyülü, nə əyalət döyülü, böyük bir obadır. Qara çöp elinin yadınızda da 610 dənə say seçmə erkək qoyunları 44 günlük müharibəyə yardıma göndərdilər. Özə sərhədlərin bağlı vaxtı. Allah o qara çöp elini var eləsin. Qara çöp eli doğrudan da igid, mərd oğulları ilə, qeyrətli qızları ilə salib seçilən xalqdılar. Yəni bizim Borçalı dində desək, çalıb çapan xalqdılar. O kəndin məktəb direktoru işləyib uzun müddət Ağabalı müəllim, burada Qaraçöplülər əyləşiblər. Ağabalı müəllim Qaraçöp Ağsaqqallılar Şurasının sədridir. Bu yaxınlarda söhbətim oldu, mənə bir şeir göndərdi. Dedi, ay Vidadi, mənim bu şeirimi bir oxu, səsləndir. Deməli, bu Qaraçöpün adı o qədər belə çal-çalım dedi ki, oradan sürü keçəndə hamı deyir ki, oradan salamat keçdim, böyük işdi. Ağabalı müəllim çıxır, görür ki, bir sürü gəlir. Sürünün qabağına keçəndə çoban yarağı çıxardır, düşləyir Ağabalı müəllimə. Görür ki, bu silahı dirib, amma Ağabalı müəllimin fikri bunu qonaq dəvət eləməkdir. Bu elə bilir zəddir, dilləndir. Sən bilirsən ki, Borçalı saçsız olmur. Ağ Opel'i yoldan götürün deyir, heç ananın yeri idi mi? Deyir, sanma, yol kəsərəm, qaçaq oğruyam. Mən qaraçöflüyəm, aran dağlıyam. Atam da çoban olub, çoban oğluyam. Buyur qonağım ol, ay çoban əmi. Yaşa barbaqlar, yaşa. Sən dağlar qartalı, dağ pələngisən. Başdan ayağa gül çələngisən. O mənə tuşladığın tüfəngisən. Gəl aşağı indir, ay çoban əmi. Qara çöplülər, sizin qədəniz alım. Buyurun, çox-çox xoş gəlmişsiniz. Qara çöpün bir şairi oğlu da var. Gəl şairi Asif Osman. Deyir nə gün, məni gücləndir. Deyir nə gün, nə ay, nə həftələr. Vallah, nə illər qozaqdı məni. Hər zalıma yaltaqlanıb öyənlər qozaqdı məni. Çoxub odur həddini, aşıb keçir həddini. Bir qarına düz qəddini, əyənlər qozaqdı məni. Qonaqlar gəldi, saza qurban olaraq, el oğullar, qadanız alın. Sizin tamadalınızla o gözəl il, o qeyrət özəli, qara çöpümüz var olsun, Borçalımız var olsun, Azərbaycanımız var olsun və Turan dünyamız var olsun. Türk dünyamız var olsun, Müslüman dünyamız var olsun. Buyurun, sizi görməyimə də çox şadam. Allah razı olsun. Hörmətli qonaqlar, hörmətli el oğullar, bugün bir hamımız xoş gəlmişik bu Afiq qardaşımızın bu gözəl məclisinə. Həmişə qoy Allahdan arzum odur ki, eldə, obada qoy xeyir iş olsun. Evdən çıxanda hər birimizin qədəmlərimiz qoy yaxşı günlərə qismət olsun. Qara çöpdü, Bolnisti, Qardabandı, Azər, hamısı bizimdir. Yəni ki, bugün bu gözəl il həqiqətən bizə düşərlidir. Mən, yəni onu deyirəm ki, ordumuz qələbə çaldı, qələbə bizlə oldu. Bu, ən gözəl bir göstərici oldu. Qara çöpdə balaca bir cırtdan respublikadır. Özü həməşə öz sözünü deyib hər yerdə. Hə. Yox, indi bu Rusiyazada baxanda cırtdan respublika gedir. Yoxsa elə belə Azərbaycanın güclü dövlətdir. Allah can sağlı versin. Afiqi mən bir daha təbrik edirəm. Bu gözəl gündən qoy gün o gün olsun ki, balasının toy məclisinə də gəlməyə Allah qismat eləsin. Allah həmişə gözəllik versin. Deyir, Gürcüstanın mərkəzində salıbsan məkan qara çöp. Necə varlı həyat keçirir elə ki bir xan qara çöp. Toylarda şax çıxanda gəlir hamının həvəsi, kəhli kimi qaqqıllayır bayırda mavzərin səsi. Aya, bunun dalınla da deyir, makar qalması, tətə gülləsi, sovetin silahı, qara çöpdədir.
Sağ olun qadağım, hamızın qadağınız, xoş gəlibsiniz. Bütün hamızı, Afiq sağ olsun. Axın bugünkü gözəl günüdür, sünnət toyudur. Allah eləsin Afiq, böyük toyunda görüşək. Qaldı da hamı öz elinə çəkir, öz elinə deyir qardaş. Birini də qara çöpdən mən deyim də, nə olar ki? Var ol, var ol. Dünyaya car çəkim şairlər kimi mənim də növrağım qara çöpdədir. İlhamım uçsa da asimanlara qopmaram ayağım qara çöpdədir. Qafqaz qucaqlamış qoynuna almış, Sənan başı üstə xəyala dalmış, Qavr illər boyu laylasın çalmış, baharın bar çağım qara çöpdədir. Tərginə varmadım bilmirəm nədən, bu yerdə yaşadım böyümüşəm mən. Ayrılmaq olarmı biri-birindən, bu gözəl növrağım qara çöpdədir. Bala ötürür yaşın Keçmədən olarmı Öllər sirdaşın Körpə uşağa da Əylir başın Məhəbbət qaynağım qara çöpdədir Qardaş Mikrofon əlmə keç birini də dəyəcəm Əsən Deyir indi o Oranın özünün o bilənləri vardana Burada nə tər deyir Bir arxacın yanını qayaya sökə Ya bir qolpun axtar, ya çaya sökə Aya gözünü ulduza, sən aya sökə Səhərin qrovlu ayaza düşür Yadıma qara çöp payaza düşür El elif yaylaqdan vaxtıdır toyun Xınara başını, qoçum, toğlunun Bir el gözəlinə, bir el oğlunun Bir şah gecəsində ilk köz düşür Aya, vallahi yadıma qara çöp payda düşür Kim vursa lopuyu onudur nəmər Bu tüfək, bu haray, qardaş özünlə göstər hünər Uçduqca hər dəfə qızıl güllələr Bizim qapıya da girizli düşür Yadıma qara çöp payda düşür Hər payız elimin sirdaşı olum Hər payız toyların gözyaşı olum Bir payız törədə başdaşı olum Desinlər vahidin özü düşür Vallahi yadıma qara çöp payı düşür. Sağ ol el oğlu, sağ ol. Halal olsun, büyüküz sağ olsun, sağ ol. Çok sağ ol. Allah size can sağlığı versin. Gözəl el, ağır el.